Bakı Gənclər Evinin videosu gəlir. Ömründə də ay bala, xoşuma gəldi. 5 min qədər adım olar. Hə, axsaqqal, sənə özüm baxacaq. Aptekdir, bazarlıqdır, həkimə gedmək, hamısı mənlidir. Təbii ki, ev də axırda mənə qalar. Neçə yaşın var? 105. Amma mənim yadıma gəlir ki, bir qarası mənə. O vaxtım işdi ki, mən 133 il, 3 ay, 3 gün yaşayacam. 133 il, 133 çoxdur, amma kim yola vermək olar. Hə, axsaqqal, bunlar kimdir bu şəkildəkilər? Qohumlarındır? Yox, baba. Qohumlardan heç kim qalmıyor. Bunlar elə sənin kimi mənə baxan adamlar. Allah hamısına rəhmət eləsin. Belə prinsiplərimizin ilk video üçün fikirlər maraqlı. Coşqun bəy və Afaq xanım gülürdü, amma Rafael bəy ciddi-ciddi baxırdı. Gülə bilmədi. İçimdə gülürəm. Afaq xanım, buyurun ilk sizin fikrinizi eşidək. Bilirsiniz, çox maraqlı bir süjet idi. Uşaqlar fikirləşiblər, yaxşı idi və aktyor oyunu da vardı. Hı-hı. Yəni elə belə boş-boş sözlər demirdilər, üzlərində ifadələr var, gözəl. Və axırda o şəkillər zətdə mənim şəxsən misal xoşuma gəldi. Aha, bəyəndiniz. Mənim xoşuma gəldi, müvəffəqiyyət. Rafael bəydən ciddi-ciddi əyləşib baxırdı, ona da fikrimiz olsun. Ciddi-ciddi baxırdım, bəli, gülmədim, amma video xoşuma gəldi, bəli. Sujet də xoşuma gəldi, oyun da xoşuma gəldi. Aha. Bəli. Yaxşı başlamışıq ki. Mən hə deyirəm. Coşqun bəy. Yəni, miras deyəndə, indiki gənclər də elə sırf mirasa kökləniblər. Yəni, sözün əsr mənasında mirasa kökləniblər. Yəni, varidata kökləniblər. Yəni, bu videoda ondan xəbər verirdi. Normal idi, yəni, dörtlük olar, beş yox, dörtlük olar. Zahid bəy, siz Bakışəhər Gənclər Evinin videosunu necə? Bakışəhər Gənclər Evinin ümumiyyətlə bu komandası yanaşması çox kreativdir deyə düşünürəm. Xüsusilə də son finish xətti. Necə deyərlər, sən saydığını say, gör fələk nə sayı. Finish ümumiyyətlə düşünürəm daha maraqlıydı. Ümumiyyətlə uğurlu hesab eləmək olar. Təbrik edirəm əmin gənclər. Onda buradan Bakı Gənclər Evini bir alqışlayaq. Yaxşı başladınız dostlar. Münsiflər rəğbətini qazandı.